günlərdə, qarlı günlərdə hamımız bir aradayıq. Bu bizim üçün çox mühümdür. Növbəti sessiyamızı başlayırıq. Və təbii ki, dövlət himnimizdən başlayırıq. Bir doğrudan da çox dəhşətli bir mənzərədir ki, 3-4 dərəcə şaxta olan kimi, bir 5-10 cm qar yağan kimi Azərbaycanın əksər bölgələr arasında əlaqələr kəsilir. Böyük şəhərlərdə, xüsusən Bakıda həyat donur. Hakimiyyət elə bil ki, yoxa çıxır. Heç bir şəkildə özünü göstərmir. İstər nəqliyyat vasitələrinin hərəkətində, istər insanların sərbəst şəkildə küçələrdə gəzə bilməsində elə problemlər yaranır ki, faktiki olaraq İctimai-siyasi həyatda, dövrdə, iqtisadi həyatda az qala dayanmış olur. Hakimiyyətin bir tərəfdən səriştəsizliyi, digər tərəfdən görməmişliyi ilə bağlı bir vəziyyətdir. Səriştəsizlik onunla bağlı ki, işi təşkil edə bilmirlər, bacarmırlar, bacarsızdırlar. Görməmişlik də onunla bağlıdır ki, milyonlarla, milyardlarla pul ayrılır müxtəlif proyektlərə, layihələrə. Ancaq bunların əksər hissəsi mənimsənildiyi üçün, müxtəlif üsullarla uğurlandığı üçün heç bir şəkildə ictimai həyatda özünü göstərmir. Fevral ayında, mart ayında təşkilatlar keçiriləcək fikirlər. Sonradan böyük kütləvi aksiyalar keçirilməsi nəzərdə tutulur. Hesab edirəm ki, kifayət qədər ictimai palatanın zamanı var və bu zaman, bu nəzərdə tutulmuş hesab edildiyi zaman bunda vaxt ki, sonradan aydınlaşacaq ki, o müddəti vaxtı ona biz ciddi şəkildə hazırlaşıb çox hakimiyyəti təəccübləndirən belə bir ciddi bir aksiya keçirir. 50 yaşı tamam olur. Rüşad xanım, sizi çox-çox təbrik edirik. Saygımızı, sevgimizi ifadə edirik. Buyurun. İki tort olsa hamımıza çatır. İnsanlar bilmək istəyir. İctimai palata növbədən kənar parlament seçkiləri uğrunda mübarizə aparır. Yoxsa özünü prezident seçkilərinə sürüklüyür. İnsanlar bilmək istəyir ki, İctimai Palatanın namizədi kim olacaq? Neçə namizəd olacaq? Kim kimə güzəşt edəcək və güzəştə gedəcəkmi? Biz təşəkkür edirik, davam edirik. Sözü tamam verirəm, buyurun. 2012-ci ildə konkret olaraq öz fəaliyyətinin əsas hədəfi anlayışı termini burada işlənirdi. Demokratik dəyişiklər uğrunda kütləvi etiraz aksiyasının, demokratik hərəkatın başlanmasını, daha doğrusu hazırlanmasını, təşkil olunması və həyata keçirilməsini buyurur. Demokratik xalq hərəkatı olmayınca, bu ölkədə dəyişiklik olmayınca bizim hansı dövlət modelinə, hansı idarə etmə metodlarına üzərində belə deyək, seçəcəyimizə, üstünlük verəcəyimiz gələcəyin məsələsidir. Yəni, bunu ən az o ərəfədə artıq həll olması məsələdir. İndiki halda diqqət yönəldirmək ki, necə edək ki, Azərbaycan cəmiyyətində müxalifətlə Azərbaycan cəmiyyəti sanki bir-birinə hakimiyyətdir bir tərəfdə, müxalifətdir və Azərbaycan cəmiyyəti. O Kantın belə bir sözü var, özündə şey, özündə şeyə çevrilib və bunlar arasında bağlılıq itib, sanki təmas itibdir. Və cəmiyyətimizdə kifayət qədər narazılıqların artmasına baxmayaraq, o siyasi sistemdə ifadə oluna bilmir. Və bunun mexanizmlər üzərində düşünməli ki, necə edək ki, cəmiyyətdəki artan sosial narazılıqları siyasi sistemə daşımağı bacaraq. Məncə bizim üçün əsas bugün vacib olan məsələ bu olmalı. Kimiyyəti Azərbaycanda olan bütün sərvətləri 20 ildir işğal eləməyi qutarıb, artıq insanların mülkiyyətinə hücum edir. Və bizə deyilən suallara mən aqressiv cavab vermək istəyirəm. 20 ildir hakimiyyət insan haqlarına təcavüz edir, terror edir. Bizim hər birimizə, bütün haqlarımıza terror eləməyə bəs olmadığı kimi hələ bizə sual verirlər ki, bir ildə siz neynədir? Çox vacib bir məsələdir. Əgər biz Azərbaycanın xilasını istəyiriksə, İctimai Palatanı xalq hərəkatına çevirmək istəyiriksə, yerlərdə yaranmış təşkilatlar aktivləşməlidir. Ona görə təklif edərdim ki, bu sənədin işli mexanizmə çevrilməsi üçün İlk addım olaraq koordinatorların ayda bir dəfə görüşüm burada təşkil eləmək. Və bu mexanizm hazırlayarkən, yəni bu sənədin
iş mexanizmini hazırlayarken bizim orada iştirak eləməyimiz məqsədə uyğun olardı. Çünki yerlərdə İctimai Palatanın qərarları, tapşırıqları, təlimatların həyata keçirənlər məhz bu koordinatorlar. Palata bugün Azərbaycan xalqını təmsil eləməyə daha çox mənəvi haqqı olan bir qüvvədir. Və məhz İctimai Palatanın bu mövqeyinə görə biz bu son hadisələr zamanı Azərbaycanla Türkiyə arasında deyil, Türkiyə ilə Azərbaycan hökuməti arasında bir fikir ayrılığını gördük. Məhz İctimai Palatanın aydın, qətiyyətli mövqeyi nəticəsində Azərbaycan xalqının sözü, səsi eşidilmiş oldu. Başqa sözlə, biz artıq bunun presidentlərini yaradırıq ki, İctimai Palata iqtidarda olmasa da Azərbaycan xalqının rəsmi sözçüsü statusunu faktiki əldə etməkdədir. Koordinasiya Şurası hesab edir ki, 2012-ci ildə bizim əsas hədəfimiz Azərbaycanda ölkənin bütün demokratik qüvvələrini, bütün zümrə və təbəqələrini bir araya gətirərək, xalqı siyasi proseslərə daha kütləvi qoşaraq Azərbaycan xalq hərəkatının yeni bir dalğasını başlatmaq olmalıdır. Məhz xalq hərəkatının yeni bir dalğasının başlanması hədəf kimi 2012-ci ildə bizim qarşımıza qoyulub. Bu çox önəmli bir məsələdir, buna sizin diqqətinizi cəlb edirəm. İstəyirəm ki, İctimai Palatanın adından çox biz açıq bir mesaj çatdıraq bu hakimiyyətə. Bilsinlər ki, ya bizim dostlarımız azad olunmalıdır, yaxud da biz hər şey eləyəcəyik ki, qarşıdan gələn Eurovision yarışmasında Azərbaycana gələn minlərlə jurnalist Azərbaycan haqqında danışan zaman bizim siyasi məhbuslardan danışacaqlar. Azərbaycandakı korrupsiyadan danışacaqlar. Bizim müəyyən bir daxili proqramımız var. Mən onun məlumdur ki, hamısını açıqlamıram hökumət üçün. Amma bir hissəsini demək istəyirəm ki, işlərini bilsinlər. Əgər bizim əqidə dostlarımız, vicdan məhbuslarımız azad olunmasa, siyasi məhbuslar azad olunmasa, ölkədə siyasi reform başlamasa, o zaman minlərlə Azərbaycanlı Eurovision yarışmalarına siyasi məhbusların şəkilləri olan köynəklərlə girəcəklər. Və bütün dünya Azərbaycandakı siyasi məhbuslardan danışacaq. Çox sağ olun. Mənim hökumətə çatdırmaq istədiyim mesaj elə bundan ibarət idi. Sizin alqışlarınızla göstərdi ki, biz bunu eləməyi bacaracağıq. Ya bizim əqidə dostlarımız azad olunmalıdırlar, ya da bu oyundan özləri ziyanla çıxacaqlar. Azərbaycandakı rejimin bütün ifşası həyata keçiriləcək, necə ki başqa diktatura ölkələrində beynəlxalq yarışmalardan rejimin ifşası üçün vaxtı ilə istifadə ediblər, vaxtı ilə Çili'de de bunu, demek Pinochet'in hakimiyetli olduğu zaman da bundan istifade olunmuştu. Argentina'da bundan istifade olunmuştu. Biz de bundan istifade etmeye mecbur olacağız. Biz Azerbaycan'ın her taraflı şekilde dünyaya təqdim olunmasını isteyeceğiz. Medeniyetiyle, Azerbaycan vatandaşlarının yüksek seviyesiyle, demokratiya istekleriyle, demokratiya için azadlıklarından beri keçmeye hazır olmalarını nümayiş ettirmekle və bütün dünyanın olsunsa korrupsiyoner kimi tanıdığı bu hökumətlə bir olmadığında bu fürsətdən istifadə edib nümayiş etdirəcəyik. Ona görə əgər özünüz ziyanla çıxmaq istəmirsinizsə bu qarşı durmadan bizim əqidə dostlarımızı azad eləməlisiniz. Sağ olun. Təklif oldu. Bu təkliflərdə nəzərə alınacaq son variantda. Fikrinizi bilmək istəyirəm. Bunu əsas olaraq bu layihələri qəbul edəyək və eləməyək. Səsə qoyuruq. Səsə qoyuruq. Leylinə. Təşəkkür.